soldan gəlir. Hə, dayandı. Ne maşın? Azaltda sürətli biraz. Yok. Ha, buradan gəlir. Sandım. Yok sandım geldi. Taxa bir daha. Tormul naklatkanın arasında nəsə yığılıb bir yerdə. Yoxsa yox. Çık bakalım. Kornu çak. Kornu kırılmaz. Nəsə girib arasına. Gel. Son taktım ben belki taşlar gidiyor. Sen bir tane sır asılı için. He. Onun üstündekini götürüp geri de yalan olur. Uzun yoldan sonra axır ki gəlib bir yerdə kamp qurmağa qərar verdik. Elçin ilə Araz axşam yeməyi üçün tədarük görür. Mən də hava qaralmamış çadırı qurmağa başladım. Sağ ol. Çox keçməmiş bir balıqçı dayı gəldi. Öz 2 taklı iç markalı motosikleti ilə. Fürsəti qaçıra bilməzdim. Elə ona görə də fikirləşdim ki, bunun səsini mütləq dinləməlisiniz. Axşam düşdü. Çıxdıq sabah balıq ova edəcəyimiz yerləri seçməyə. Şortluğunda. Şortluğu yani şerbet idi. Neydi? Sonra gəlib yatdıq. Tomorrow. İkinci gün mən oyanana qədər artıq Elçin ova başlamışdı. Araz da həmişəki kimi ocaq başında. Mən də balıq tutmağa çalışdım. Amma çox keçməmiş, peşəkarlara kömək etsəm, daha faydalı ola biləcəyimə qərar verdim. Qamışlar əlini zədələsə də, azartından əl çəkmə fikrində deyil. Aşklar. Doluydu işte. Ebi, artıq gələrlər. Yoldaydılar. Baktım yandım yakıldı. İstədiyimiz qədər balıq ovlaya bilməsək də, az qalmadıq. Öpürdü de baba hamuru. He sen. Böyle bu varıydı burada, bu tüstülüydü burada.
Axşama yaxın külək gəldi. Balıqlar isə getdi. Bir də bir atdı, bir də işlən olur. Külək gecə də davam elədi. Biz isə burada daldalanıb söhbət etdik. İkinci günü belə bitirdik. Hardan oldu, direktör getdi var. Bana da bırakmadım. Day 3. Üçüncü gün. Elçin balıqlar üçün yeni texnologiya hazırlayır. Mən də su altında balıq axtarıram. Başım suyun altına elə qarışıb ki, heç üstündən xəbərim yoxdur.